Azərbaycan dövlətinin müəyyən etdiyi iqtisadi inkişaf strategiyasının mühüm tərkib hissələrindən biri xarici investisiyaların ölkə iqtisadiyyatına cəlb edilməsidir. Bu istiqamətdə müxtəlif mexanizmlər tətbiq olunur, stimullaşdırıcı tədbirlər həyata keçirilir. Bəs rəqəmlə ifadədə gözləntilərimiz real ifadədə özünü əksini tapırmı? İnvestisiya mühitinin daha da genişləndirilməsi üçün hansı işlər görülür və görüləcək? Bu və digər sualların cavabını biz talk show-umuzun bugünkü buraxılışında almağa çalışacağıq. Xoş gördük sizi, hörmətli tamaşaçılar. Talk show-umuzun qonaqlarını təqdim edirəm. Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun rəhbəri vəzifəsini icra edən Yusuf Abdullayev. Milli Məclisin deputatı Tahir Mirkişili. İqtisadçı alim Vüqar Bayramov. Və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Strateji Planlaşdırma və İnkişaf Departamentinin müdürü Ramil Hüseyin. Yusuf Əmik olaraq sizdən başlayaq və ondan başlayaq ki, ümumiyyətlə son dövrlər, ələxsus son 3-4 il ərzində biz dövriyyədə olan müəyyən ifadələri eşidirik. Bu ifadələr nədə ibarətdir? İnvestisiya mühitinin daha da yaxşılaşdırılması, genişləndirilməsi, keyfiyyətcə yeni mərhələdə fərqli yanaşma. Ümumiyyətlə, bu ifadələr özündə nəyi ehtiva edir və biz investisiya mühitinin daha da yaxşılaşdırılması üçün hansı işləri görürük? Keyfiyyətcə nəyi dəyişməyə çalışırıq? Ondan başlayalım. Çox sağ olun, Rüfət mənim bu suala görə, ümumiyyətlə bu yaranmış şəraitə görə və mən əslində sizin sualınızın cavabı, tək cavabı deməzdim, cavabları olduqca genişdir və çox doğru dediniz ki, son illər ərzində Azərbaycanda aparılan həm investisiya mühitinin yaxşılaşdırılması üçün, həm eyni zamanda təbii ki, istehsalın artırılması, qeyri-neft ixracının genişləndirilməsi istiqamətdə aparılan islahatlar çox ciddi və çox, belə deyərdim, praktik nəticələr verir. Burada bir neçə məsələyə mən toxunmaq istəyərdim ki, bilirsiniz ki, son 3-4 il ərzində 2015-ci ildən əsasən də başlamış cənab prezident tərəfindən islahatlar paketi ilk növbədə Azərbaycanda investisiya mühitinin yaxşılaşdırılmasına doğru tam olaraq yönəlmişdir. Burada biz nəyi görürük? Təbii ki, biz statistikaya nəzəri salanda 1995-ci ildən 2017-18-ci illəri bizə əhatə eləsək, hökumətlə Azərbaycana 250 milyard dollardan artıq investisiyalar cəlb olunmuşdur. Bunların da sevindirici bir hal budur ki, 50%-dan çox, 125 milyard dollardan çox məhz xarici investisiyalardır. Bu investisiyaların daha da detallarına baxanda biz görə bilərik ki, burada birbaşa investisiyalar təxmini, belə deyim, bu son illər ərzində 85-86 milyard dollardır və bunların 70 milyarda yaxın investisiyaları məhz neft sektoruna cəlb olunmuşdur, 15 milyardı isə qeyri-neft sektoruna cəlb olunmuşdur ki, siz də bilirsiniz ki, ölkədə cənab prezidentin əsas yəni belə qoyulan məqsədlər, vəzifələr budur ki, məhz qeyri-neft sektorunun bura həm investisiyaların cəlbi, istehsalın bu sahədə artırılması, ixracın artırılması çox önəmli və prioritet məsələlərdən biridir. Təbii ki, burada tətbiq olunan investisiya mexanizmləri haqqında mən qısa məlumat vermək istəyərdim ki, burada eyni zamanda sənaye parklarının, sənaye məhəllələrinin yəni yaradılması, bilirsiniz ki, artıq bizim 5 dənə sənaye parkımız fəaliyyət göstərir. Burada Sumqayıt Kimya, Pirallahı, Balaxanı və Qaradağ, Mingəçevir sənaye parkları. Bu sənaye parklarında yaradılmış şəraitlər nəticəsində çox saylı investisiya layihələri həyata keçirilmişdir və bu çox önəmli bir məsələlərdən biridir ki, məhz 3.5 milyard, yəni ki, bu böyük bir rəqəmdir, yaxın bir investisiyaların cəlbi məhz sırf bu mexanizmə görə cəlb olunmuşdur. Bu da 10 min yeni iş yerinin açılması deməkdir. Təbii ki, Müslim, biz mexanizmlərə toxunduz. Bu məsələyə əlbəttə ki, söhbət əsnasında yenidən qayıdacaq. Burada bir məqamlı. Yəni, siz sənaye parklarını qeyd elədiniz. Burada əsas məsələ yəqin ki, qeyd etmək istəyirsiniz ki, investorlar üçün daha çox cəlb edici olan məqamlar var. Doğru, doğru. İnfrastrukturun yaranılmasıdır. İnfrastruktur çox önəmli məsələdir. Digər, ilk növbədə infrastruktur. Təbii, yəni, bu istiqamətdə işlər gedir, onun detallarına varacaq. Digər vacib məsələlər də var, hansı ki, investorlar bir ölkəyə sərmayə yatıracaqları halda
birinci bəlkə də diqqət yetirəcəkləri məqamlardan biridir. Bu bəlkə də elə ictimai təhlükəsizliyin sabit olması ilə və daha təhlükəsiz bir məkana daxil olma ilə bağlıdır. Bu istiqamətdə işlər necədir? Ümumiyyətlə, xarici investisiyaların ölkə iqtisadiyyatına cəlb olunması bildiyiniz kimi bütün dövlətlərin dünyada çalışdığı və cəlb etmək istədiyi bir məsələdir. Çünki xarici investisiya yalnız və yalnız pulun gəlməsi deyil, eyni zamanda onun arxasında bilik, texnologiya və vərdişlərin gəlməsidir ki, indiki halda iqtisadiyyatın rəqabət qabiliyyətinin artırılmasında və inkişafında bu çox mühüm bir oynayır. Azərbaycanın keçdiyi çox möhtəşəm bir yol var. Bəzi rəqəmləri hörməti Yusuf Məlum də dedi. Amma ümumilikdə keçən il Dünya Bankının dünyada 754 məşhur və belə deyim, uğurlu sahibkarlar arasında apardığı bir rəy sorğusu var. Bu rəy sorğusuna görə xarici investisiyanın, xüsusən də birbaşa xarici investisiyanın bir ölkəyə gəlməsi üçün 4 mühüm şərtin əməl olunması vacibdir. Bunlardan birincisi siyasi sabitlik, ikincisi deməli, daxili bazarın həcmi, üçüncüsü tənzimlənmə, qanunlar, naliliyi və hüquqi məsələlər və dördüncüsü isə makroiqtisadi sabitlikdir. Bu dörd məsələnin bütövlükdə həll olunması, yəni ola bilər ki, biri olsun, digəri olmasın və yaxud da bütövlükdə olsun, hər bir ölkənin xarici investisiya cəlb edildiyini kifayət qədər artırır. Biz Azərbaycana fikir versək, mən qeyd edim ki, bəzi rəqəmləri mən də istəyərdim ki, bilək. Ümumiyyətlə, son dövrlər ərzində, xüsusən 2017-ci ilin biz göstəricilərinə baxsaq, müqayisə üçün deyim ki, bugün dünyada birbaşa xarici investisiyanın ölçülən mexanizmləri var və göstəricilər var. Məsələn, dünyada ortalama adam başına birbaşa xarici investisiyanın həcmi 190 dollardır. Bu rəqəm Türkiyədə 130 dollardır, Rusiyada 170 dollardır, Qazaxıstanda 255 dollardır, amma Azərbaycanda bu rəqəm 570 dollardır. Və yaxud da ki, baxsaq, birbaşa xarici investisiyanın ümumdaxili məhsulda payına baxsaq, dünyada bu pay ortalama 2,35%-dir. Bu, Türkiyədə 1,32%-dir. Gedir, Qazaxıstanda 2,55%-dir. Azərbaycanda bu rəqəm 7%-dir. O demək ki, bizim əslində keçdiyimiz son bu 17 il ərzində baxsaq, Azərbaycan bayaq da rəqəm burada səslədi. Keçdiyi kifayət qədər bir yol var ki, bu o demək ki, Azərbaycan xarici investisiyanın cəlb olunmasında adam başına birbaşa xarici investisiyaya bölgədə liderdir. Və bu dörd əslində, belə deyim də, amillərin demək olar ki, hamısının üstə düşməz. Yəni, ölkədə uzun müddətdir ki, siyasi sabitlik var, daxili sabitlik var. Ölkədə makroiqtisadi göstərilər kifayət qədər yüksəkdir, uzun müddətli belə deyim, sabitdir. Ölkənin belə deyim, tənzimləməsinə baxsaq, mən bir məclis üzvü kimi qeyd edim ki, əslində Azərbaycan qanunvericiliyində bugün ən çox və ən çevik olan dəyişilən qanunlar məhz iqtisadi qanunlardır. Və kifayət qədər bu istiqamətdə cənab prezident təşəbbüsü ilə yeni qanunlar və yaxud da ki, əvvəlki qanunlara dəyişiklik olunur ki, mexanizmlər daha çevik olsun. Dördüncü bizim xüsusilə belə deyim, qarşımıza duran ən böyük çağırış bazarın həcmi ilə bağlıdır. Çünki bildiyiniz kimi Azərbaycan böyük bazar deyil, böyük ölkə də deyil. Amma son zamanlarda həyata keçirilən siz iqtisadi layihələrə baxsanız, xüsusilə bu şərq, qərb və şimal Cənub dəhlizinin həyata keçirilməsi Azərbaycanın bazarını birdən-birə böyük istiqamətdə artırır. Siz təsəvvür edin ki, bugün Azərbaycandan bir Bakıdan bir dairə cızsanız, 4 saat uçuş məsafəsinə baxsanız və hətta ki, qatarın getmək istiqamətində baxsanız, bu təxminən 130 milyondan çox əhali 1,6 trilyon dollarlıq bir bazar deməkdir. Yəni, yəni Azərbaycan bazarı bir də təkcə öz bazarımız yox, bizim çıxış imkanımız olan yaxın region bazarlarıdır. Təbii ki, yəni biz bunu bazardıq. Bu dövr ərzində belə bir infrastruktur layihələrinin artırılması, yəni böyüməsi hər bir investor üçün Azərbaycanın yalnız daxili bazarı deyil, Azərbaycan deyəndə bütövlükdə bölgə nəzərə tutulur ki, bax bu 4 amil əslində Azərbaycanda xarici investisiyanın gəlməsində mühüm rol oynamışdır. Mən bir məsələni xüsusi qeyd etmək istəyərdim ki, Azərbaycanda xarici investisiyanın gəlməsi bildiyiniz kimi ilk 1994-cü ilin əsrin müqaviləsinə dayanır. Mən qeyd etdiyim bayaq bu 4 amildən 1994-cü ildə demək olar ki, heç bir Azərbaycanda yox idi. Yəni makroiqtisadiyyatdan bizdə sabitlik yox idi. Tənzimləmə ilə bağlı ölkə yeni-yeni yaranmışdı. Digər məsələ və digər məsələlər. 1994-cü ildə məhz müqavilənin bağlanmasında, Azərbaycanın xarici investisiyanın gəlməsində dünya ədəbiyyatında o qədər çox rast gəlməyən və iqtisadiyyatda da olmayan 5-ci bir amil var ki, bu da məhz ölkə lideri amilidir, şəxsiyyət amilidir. Məhz 1994-cü ildə Ulu Öndər İdarə Əliyevin şəxsiyyətdə olan inam və onun garantiyası bu bayaq sağdığım 4 amil olmasa da belə Azərbaycanda əsrin kontraktının bağlanmasına və Azərbaycanın keçən bu müddət ərzində bayaq qeyd olunduğu kimi 250 milyarddan çox investisiyanın bunun da yarısının xarici investisiya olmasına şərait yaratdı. Yusuf müəllimin səsləndirdiyi rəqəmlərə istəyirəm diqqəti çəkim. Qeyd olundu ki, bu illər ərzində, yəni yatırılan investisiyaların təxminən 70 milyardı neft sənayesinə, 15 milyardı özəl sektor tərəfindən birbaşa investisiyalarını. Təxminən burada 5 dəfəlik bir fərq var. Vüqar müəllim, ümumiyyətlə bu investisiyaların qeyri-neft sənayesinə yönəldilməsi üçün və daha çox yeni dövrdə biz daha çox qeyri-neft sektorunun inkişafından danışırıqsa, bu prioritetdirsə, daha çox qeyri-neft sektoruna
artımın yatırılmasını ümid bəsləyə bilərmi? Ya bu proqnozlar necədir? Bir ekspert kimi fikrinizi alaq. Təbii ki, daha çox investisiyanın neft sektorunun cəlb edilməsi obyektiv səbəblərlə bağlı. Çünki Azərbaycan neft ölkəsi, Azərbaycan neft ölkəsi olduğuna görə həm ümumi daxili məhsuldur, həm Azərbaycan ixracatının dövlət gəlirlərinin formalaşmasına neft sektorunun payı çoxdur. Yəni nəzərə alsaq ki, bizim ixrac etdiyimiz məhsulların təxminən 90% neft və neft məhsullarıdır. Bizə gəlirlərin formalaşmasına neft sektorunun payı 60% yaxındır. Deyim də, neftin payı ümumi daxili məhsulun təxminən 1/3-dir. Bu baxımdan neft ölkəsi olduğumuza görə təbii ki, neft sektorunun daha çox investisiyanın cəlb edilməsi izah edilə biləndir. Amma sözsüz çağırışlar dəyişib və siz qeyd etdiyiniz kimi Rüfət müəllim, artıq qeyri-neft sektorunun daha çox investisiyanın cəlb edilməsi daha prioritetdir və daha hədəflidir. Və xüsusən 2014-cü ildə neftin ilə bazar qiymətinin aşağı düşməsi qeyri-neft sektoruna daha çox investisiyanın cəlb edilməsini daha da aktuallaşdırır. Çünki 2014-cü ilədək neftin ilə bazar qiymətinin yüksək olduğu dövrdə Azərbaycanın qeyri-neft sektorunun investisiya imkanları vardır və infrastrukturun formalaşması həm də qeyri-neft sektorunun investisiya kimi də xarakterizə olmalıdır. Çünki qeyri-neft sektorunun inkişafı üçün infrastruktur olmalıdır və infrastruktur olmadan təbii ki, qeyri-neft sektorunu inkişaf etdirmək mümkündür. Hətta biz təbii ki, qeyri-neft sektorunun inkişafı ilə bağlı çox fərqli tədqiqatlar aparırıq. Əgər qeyri-neft sektorunun artması fonunda xidmətlər qeyri-neft sektorundakı artıma adekvat olaraq cavab verə biləcəkmi və ya infrastruktur qeyri-neft sektorundakı artım tempini qarşılamaq imkanına malikdirmi? O baxımdan qeyri-neft sektorun həm investisiyanın cəlb edilməsi üçün, həm bütövlükdə neftdən kənar sektorun inkişaf etdirilməsi üçün infrastruktura ehtiyac var. Düşünürəm ki, birinci mərhələ